Bərdədə yaşayış evində güclü yanğın hadisəsi baş verib. Xəsarət alan olmasa da insanların mülkünə ciddi ziyan dəyib. Hadisə vaxtı əməkdaşlarımız da ərazidə olublar. Yanğın gecə saat 1 radələrində rayonun Heydər Əliyev prospektində yerləşən 13 ailənin yaşadığı tikilidə baş verib. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadasına məlumat verilib. Dərhal əraziyə 5 texnika və xeyli sayda canlı qüvvə cəlb edilib. İlk olaraq bina sakinləri ərazidən təxliyə edilib, daha sonra yanğına müdaxilə edilib. Dərhal hadisə yerinə çatdıqdan sonra deməli 13 fərdi yaşayış evinin ümumi sahəsi 640 kvadrat metr ara kəsmələr, yanar konstruksiyalardan ibarət olan yaşayış evi tamamilə alov içində idi. Təqribən 2 saatdan sonra yanğın tamamilə söndürülüb və qonşu binalara keçməsinin qarşısı alınıb. Amma buna baxmayaraq 13 ailənin yaşadığı mənzillər və içərisindəki əşyalar tamamilə yanıb. 8 dədik su tökəsi öndürək, o bir evlərdə yaşanmayan ev var 3 ailənin evi. Onda gördüm ki, qapıdan yaloy vurdu, vurmağla patologları götürdü. Patologu götürməklə içəri girdim ki, heç olmasa bir uşağı heç oyada bilmədim. Elə durun bala, qaçdıq uşağı beşikdən götürdük, hamımız qaçdıq. Çıxmaqla da part apart, heç nə qalmadı. Əynimdəki paltar da qonşunumdur. Bütün sünət, nə var hamısı yandı. Bizim evlərə keçmədi, amma bu tərəf hamısı jildo muydu? Bəlkə də bir 10-15 ailə yaşayır orada. Onların hamısının evləri yandı. Məlumata görə hadisə ilk olaraq sahibi olmayan evdə qeyd alınıb. Amma hansı səbəbdən baş verdiyi hələ bilinmir. Fakt araşdırılır. Onu da deyək ki, hazırda evləri yanan sakinlər müvəqqəti olaraq qohumlarının və yaxınlarının evinə yerləşiblər. Dəyən zərərlə bağlı rayon icra hakimiyyəti tərəfindən komissiya yaradılsa da, hələlik hər hansı addım atılmayıb. Gündüz Vaqifoğlu, Habil Aslanoğlu, Ziya İsmayılov, ARB Xəbər.